Mehriban xanım yollayıb məşğulluq idarəsinə. 2019-da. 2019-dan bəri mən gedirəm məşğulluq idarəsinə, hələ məni işə götürmürlər. Deyirlər, get bir il gözləməlisən. Yaxşı, mən 3 uşaqla bir il nətər gözləyim, deyim, az oturun, bir gözlüyün acı, bir ildən sonra toz işləyib bizə çörək yetirəcək. Necə gözləməliyəm ki? Ənvər müəllim işləyəndə, Ənvər müəllimin yanına gedirdiyim, deyir, düzələcək, düzələcək. İndi gedirəm tez icranın yanına qəbul eləmirlər, biz göstəmirlər, icrağı görə bilmirik. Kim gedirik? Deyir, yoxdur. Və ya iş gündür, 5-ci gündə. 5-ci gündə deyir ki, bugün yağış yağır, yağışa görə çıxa bilmir icra hakimiyyəti. Nə bilim, yollayırlar o idarəyə, gedirik o idarə işləmir, bu idarə işləmir. Biz şikayətimizi kimə bildirək və nə, kimə deyək dərdim. Cənab prezidentin verdiyi qanunlarla buralar riayət eləmirlər. Ağsu sakini Maylov Abbas keçən ilin fevral ayında baş vermiş zəlzələ nəticəsində ziyan çəkib. O, Ağsu İcra Hakimiyyəti tərəfindən hələ də evinin təmir olunmadığını deyir. Dövlət büdcəsindən kompensasiya üçün kifayət qədər məbləq ayrılsa da, təmirin niyə görə gecikdiyini öyrənə bilmir. Salam mələkçi, imamınızı xoş görürüz, qardaşlar. Mən Ağsu sakini Maylov Abbas Fazilovlu, üçcəl atasıyam. Bugünkü çıxışım ondan ibarətdir ki, qardaş, mən 2019-cu ildə şikayət eləmişdim fevral ayında icra hakimiyyətinə öyrənən əlaqədar. Ondan sonra gəlib mart idi, aprel ayı gəlib baxış keçirdilər. Sonra mən bir 10 dəfə, 20 dəfə o tərəfələr getdim icra hakimiyyətinə. Mənə hələ bir söz demədilər. Sonra qoydular ki, Ağsunun meri baxır. Getdim merinin üstünə. Hələ də gedib gəlirəm, hələ nə eləyən var, gəlib Ramont, nə bir şey. Fövqəladiyyə zəng etmişəm, nə bilim, icraya getmişəm, merin yanına getmişəm, hamısına zəng eləmişəm, demişəm sözlərimi, mənə bir sözümə cavab verən yoxdur, mənə bir əhəmiyyət verən yoxdur. Ona görə sizə müraciət edirəm ki, mənim işimi işıqlandırasınız və mən ərzəmə baxasınız və yazdığım yazılara cavab verəsiniz. Şikayətçi eyni zamanda işsizlikdən də əziyyət çəkdiyini deyib. Bu barədə birinci vitse-prezidentə müraciət də ünvanlayıb. Lakin digər problemi kimi bu probleminin də hələ həll olunmadığını deyir. Mehriban xanım yollayıb məşğulluq idarəsinə. 2019-da. 2019-dan bəri mən gedirəm məşğulluq idarəsinə, hələ məni işə götürmürlər. Deyirlər, get bir il gözləməlisən. Yaxşı, mən 3 uşaqla bir il nətər gözləyim, deyim, az oturun, bir gözlüyün acı, bir ildən sonra toz işləyib bizə çörək yetirəcək. Necə gözləməliyəm ki? Ənvər müəllim işləyəndə, Ənvər müəllimin yanına gedirdiyim, deyir, düzələcək, düzələcək. İndi gedirəm tez icranın yanına qəbul eləmirlər, biz göstəmirlər, icrağı görə bilmirik. Kim gedirik? Deyir, yoxdur. Və ya iş gündür, 5-ci gündür. 5-ci gündə deyir ki, bugün yağış yağır, yağışa görə çıxa bilmir icra hakimiyyəti. Nə bilim, yollayırlar o idarəyə, gedirik o idarə işləmir, bu idarə işləmir. Biz şikayətimizi kimə bildirək və nə, kimə deyək dərdim? Cənab prezidentin verdiyi qanunlarla buralar riayət eləmirlər. Kimin baltası harada gəldi, orada kəsir. Ona görə sizdən xahiş edirlər, Martı Dərəzdə. Mənim işimə baxasınız. Çox sağ olun.